Negatifi koy kenara, bura gel. Gülüşün sana faydalı da. Hayat özü kameli xanayla gözəl, ürəyinə sevinç dolmalıdır. Gəl yaxın əyləş ekrana, Xəzərə doğma ünvana. Duzlu məzəli səhnələrlə səsin yayılacaq hər yana. Sənə hər gecə xoş olacaq. Gül ki sənə də gülüş yaraşsın, elə gör necə xoş olacaq. Axşamınız xeyir olsun xanımlar və cənablar, Komedixana efirdədir. Yaxın bir saat ərzində kanalı çevirməsəz, həm bol-bol güləcəksiniz, həm də zövq alacaqsınız. Və əziz dostlar, sponsorumuz ilin istənilən fəslində içilən və dadına doymaq mümkün olmayan Bizon Enerjidir. Bizon Enerji yarandığı gündən bugünə qədər sevilən və içilən bir məhsuldur. Dadı və ləzzəti ilə Bizon sevənlərin bir nömrəli içkisinə çevrilən Bizon Enerjinin məqsədi münasib qiymətə yüksək keyfiyyətli məhsul təqdim etməkdir. Əqli və fiziki işlə məşğul olanlar, əlavə güc mənbəyiniz Bizon Enerji olsun. Bizon Enerji, güc məndədir. Sponsorumuz Lord tumlarıdır. Lord tumlarının digər tumlardan fərqli, onun tumlarının iri, dadlı, ləzzətli və ən son texnologiyalı avadanlıqlarla hazırlanıb sizə təqdim edilməsidir. Lord tumlarının xam malı yüksək keyfiyyətli, dadlı günə baxan tumlarıdır. Siz də marketlərdən Lord tumlarının müxtəlif çeşitlərindən alın, çox bəyənəcəksiniz. Verişimizin sponsoru xanımlarımızın evdə bir nömrəli dostu olan QX əşyalarıdır. QX əşyalarını ölkəmizin bütün bölgələrində elektron məhsullar satılan mağazalarında əldə edə bilərsiniz. QX-in şirə çəkəni, ət çəkəni, kofe üyüdən aparatı, mikseri, feni, tost soranı, blenderi və elektrik peçi ailə qurmağa hazırlaşan xanımlar üçün əvəzsiz cəhizdir. QX əşyaları, evimin əşyaları. Hər il deyirəm ki, hər il deyirəm, da bu il keçdi. Gələn il xalça şirkətinə zəng eləyəcəm. Gəlsinlər, yusunlar, təmizləsinlər, şampunlasınlar, kronkalasınlar, versinlər özümü. İl gəlir çatır, yenə də özümü yuram. Oh, belim qırıldı. Şəhəm ama, dəstərinə bir dənə riyazət qalmışdı, onu da elələdim, bir dənə qaldı ingilis dili. Onu da şey, bir dənə TikTok'un ən aktiv vaxtıdır, nə çəksə düşəcək kəşf edir. Onu seçib qutarım, sonra da şeyləyəm, həll edirəm. Sən indicə oturmadın riyaziyyat eləməyə, nə tez hesabladın? Telefonla hesabladın, hə, kalkulyatorla 2 dəqiqədə boş-boş, hə? Amma fərqi nədir? Onu da hesablayın mənəm, bunu da hesablayın mənəm də. Özə sürət dünyasıdır. Bəlkə sürətli olasam bu həyatda. Sən indi bir sürətli şapalaq qoyacam mən. Yaş tamam, bir dənə mamam, başıma dönəm. Nəfsə kişi gəlib mənim qanım qaralacaq. Ala sən mənim bir dənə TikTok-a çək. Bir dəqiqə, ən aktiv vaxt. Ən aktiv vaxtda da dədən gəlir həmişə, ağzını açırsan üstümüzə. Yaş da çək, çək, çək. Ayağı dur, ayağı dur. Tez elə, tez elə. Qaşan götür, tamam, getdik. Xoş gəldin. Həsən, nə avrısı uşaq sana? Həsən, yenə saçını düzəld. Belə elə gözünü görüm. Ona bax, pul verim sən saçını düzəltmə. Ona bax, 10 fitnə fotoğraf. Nə istəyirsən, nə istəyirsən gələn kimi? Mən sənə deməmişəm ki, sən o TikTok-da nəsə? Deməmişəm, dərsini oxu. Demirsən ki, dərslərini oxu, sonra TikTok çək. Düzdür, mən də dərslərimi eləmişəm də. Eləyə vaz dərslərin. Hə? Yox, nə bax? Mən o projektora baxan göğəsinlər üçün bir şey eləmə. Eləyib eləməyim, mən bu evə vəkil gətirməmişəm, arvat gətirmişəm. Sən mənə tərəfini dur, dərsini eləyib eləməyib. Hələ baxırsan üzümə, deyəcəm, ingilis dilisi qalıb. Getdi, bax. Nə eləməm sən ingilis dilini? Bax, bəhər bax, ata bana danışırıq. Baxıram, bax, baxıram, ha. Mən nə istəyirəm, bax, sənə ingilis dilini mən qoymuşam, bax, mən nə, bax, köpət, mama, ha. Hayda, bak, perdokun kaldı. Ne istiyorsun lan kişi sen? Arkanı ara çevirsen lan dedene. Ne istiyorsun lan? Yaxşı da kişi. Dedene çevirsen arkanı. Dedene çevirsen arkanı. Adam sen adam balasın. Seni ben hazırlığa koymuşam, İngiliz diline koymuşam. Sen, bak, kaşayı oku, sabahlı ol. Get xaricdan olmaz mı ki? Bak, xaricdan şirketler kurasan, elə bir şey kurasan, elə bir biznes kurasan, ondan alasan bundan verirsin. Ondan alasan bundan, bak, onda bak. TikTok'u bak, onda kurguşu, ondan ona, ondan ona, ondan ona. Atan da bir tane TikTok saat çeksin ki desin ki, oğluma pul gelir, vagondan ona, ondan ona, ondan ona, vagondan ona.
Mən də fəxr edirəm. Yaxşıda tay, sakitləş. Ata! Aha, dəyin görək. Aha, alüminium əldi. Aha, bunu duruşurum, duruşurum. Buna, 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 buna. Buna bax, şirin biberlər olur, belə çıxır başıma. Bax, elə bir şirin biberdir, bax. Mən bu həyatda pulla alınmayan şeyləri sevirəm. Dənizdir, günəşdir, aydır. Götdün, ha? Dənizə get görün, pulsuz nədə gedə bilirsən. Bax, get, get görün o dənizə. Sən hər dəqiqə bu peridoku nə qaldırsan, iysən, iysən, iysən. Peridok nə dənə dənə dənə? Yaxşı, sən, iysən. Qazır bir dördə, həmə? Nə iysən məndən, ha, kişisən? Ha, dənizə get görün. Demirsən, mən pulsuz, get görün dənizə. Lejenkanın bir 10 matı, vırıb sənə lejenka kimi uzatasam. Vuracaqsan, başında olan qalan da çıb gedəcək. Başım, var ki başı. Var ki başı. Bəhsdə evə girəndən danışırsan. Elə eləmirsən ki, adam sən evə gəlməyə və sevinmir. Nə maraq qatırsan, nə cazibə qatırsan ki, mən evə gəlim. Sən bir dəfə evə gələndə deyinmə, gör cazibəni. Hə, gördük də dənizdə cazibəni. Hə, cazibə, bax, bax, cazibə. Bax, mən atan nə istəyir? Oxu, oxu, sabahdan sonra yenə tiktok bax. Ona bax, yenə üzünü çevirdi o tərəfə, mənə arxasını çevirdi. Ha, üzünü bu tərəfə. Ha, üzümü çörmüşəm də. Ha, bax, bu deyil, bu da düzdür, deyil. Nə olmaz, bir başını bir uklat qələməmsən ki. Mən sənin arxanla qabağını seçəmirəm ki. Bilmirəm, baş bu tərəfədir, baş bu tərəfədir. Ha. Bir gitara müəllimi mənəcə vurur. Sən getmirsən gitaraya. Gedirəm. 60 manat verirəm, mən onu. Gedir. Gedir, getmir. Gedir, bu hər gün evdən çıxır, gedir də hara gedəcə, hara gedə bilər? Hara getsən evdən çıxır? Gitaraya. Gitaraya. Görə. Hara gedə bilər başqa? Bəli, bəli, müəllim. Sağ olun, sağ olun. Siz yaxşı olasınız, siz yaxşı olasınız. Necə? Nə məsələdir ki? Ha, yox, gəlin danışaq. Mənə bax, gitara müəllimin deyir ki, gəlirəm sizə bir söhbətim var. Getmirsən gitaraya. Gedir də, gedir, gedir. Bax, bax gör nə deyirəm. Bax. Bax, sənə dədəmin adını qoymuşam. Dədəmiz adı qoyaram bir tərəfə. Gitaranı sənin təpəndə kökləyərim, o gitaraya mən 150 manat pul vermişəm. Aşı, gedir də, hər gün bu uşaq qapını açıb çıxır gedir, hara gedir? Bax, o gitara müəllimi nəyə gəlir? Aşı, bəlkə təriflənməyə gəlir, nə coşursan? Bunu mu? Mən bundan hələ bir dənə tərif görməmişəm. Hələ bir dənə tərif. Yaxşı da. Mən tərif eşitməmişəm səndən. Niyə tərif eşitməmişsən, ata? Niyə tərif eşitməmişsən? Nə tərifin olub? Yaxınlarda mənim videom yayılmadı Instagramda. Nə videosu? O son zəngindandadır. O təkcəsi götürür mikrofonu ki, indi isə sinifin TikToker-i. Zan. Mənə çıxıramı belə-belə çıxırdı mi? O mənəm də. Maması qurban olarım. Zamatı. Ha, gey qaldırdı. Zamatı. Gey qaldırdı. Ha, nə istəsən məndə? Nə istəsən axı sən məndə? Sual versən, cavab verəm də. Ha, cəmatın uşaqları əlaçı olur, nümunəvi olur, zərbəçi olur, bu TikToker olur. Şirkətə düzələndə deyəsəm TikToker-əm mən. Ha? Bax, internet olmasa, ac qalasan onu bil. Bax, onu bilsən. Sən işdən gəlmirsən. Qurban olasan. Yorğun dölsən sən. Qurban olasan o Bayram Kürdəxanlıya. Allah rəhmət eləsin, gözəl sənətkar idi. Qurban olsan o, yoxsa səni sırpasaydım, onu bil. Onun gözəl sözü var, deyil, yeyi bilsən oğlan yaman olmaz, yaxşı sözləri varsa. Ona görə qurban olasan ona. Yemək varmı? Niyə yoxdur, arvat döyülür. Bildik sən arvatdan, taza yeməyi də pişirəcək olmasın. Nə pişirmişsən? Pomidor yumurta. Bay evin tikilsin ha. Vay evin baxın, mən o pomidor yumurtanı yiyim, o avtobusu 12 saat mən nətər işim, bax belə fırlayım ora, fırlayım bura. Ha, bu pomidorun dolması da var da, bu dolması nerədən? O dolmanın içində əti də var da. Aldım da, o günü kilo yarım aldım da, neyinə duruşum? Kilo yarım əti, il yarım yemək istəyirsən, Noruz bayramında almışdın, ne? Ha, sən də gəl, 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 pomidor yumurtanı. Pomidor yumurtanı. Dəstərini oxu, dəstərini oxu. Oxuyur. Sən elə onu qudurtmuşsan elə. Oy, nə olsa da mən. Nənə qurban. Bu sənə qurban. Ay, nənə qurban. Hə. Atamın qabağından sümüyü kim götürdü? Yenə səsi basıb aləmi. Hə? Ey, nənə, sən zəhmə, mənə dəymə də. Nasıl istəyəm, yox deyib. Gül kimi mən TikTok çəkirdim, kəşf edim vaxtıdır. Gəldi təmiz qanımı, qarat it qan elədi. Adə, sənin Nasreynin yoxdur. Belə nənəyə Nasreynisi var. Mənə bax, gəl oturaq, TikToku çəki. Musiqin qon getdi, nənə bala. Gəl, gəl də. Gəl tərdə otur da. Sən bir otur. Mən də bir tərdə oturum. Bura belə lüstrün altıdır da. Otur, otur, otur. Otur. Sənə profil nə? Glamurka 1947. Ay, son.
getdik. Başla. Ne kadar elçi gelip salıp alsın tekere. Bu kıza gaz eyleyip aşansı yüz nefere. 29 yaşı var hele gitmeyi bir ara. Keçir 30 yaşına kül bunun kız başına. Ne oldu? Kaynana. Kim atkaz eləmsən? Ha? Elçilerin elə çoxdur. Hadi yox idi. Gülür ey bu. Qımışırsan. Yadımdan çıxıb burada qalın. Ne olsun gəlir? Ha? Ne gülürsən? Ne istəyirsən? Aca. Ne nəfəsidir bu? Aca ne istəyir olacaq? Uşaq da oturub qanı qara dedim gəl oynayaq da rəqs eləyirik. Ne var ki burada? Aa, sənin neçə yaşın var? Hadi 65. Sənin bu dəqiqə vəsiyyət edən vaxtındır. Sənin rəqs eləyən mi vaxtındır sənin? Bunu sən yoldan çıxartmışsan. Bak. Mən ya. Balazan bunu sən. Ha bu arvad. Cüm akşamlarında yığışmır de bu arvad. Ne bak bakıldı yaslama staydı. Şimdi bu TikTok çekir. Bunu TikTok çeken vaxtıdır. Onu balazıya bak. Vurma. Buna bak. Adamsın da. Tamam. Kurşunlu sok söpler var eldi. Ata. Balazıya kalsa nokta da balazadır. Ama o boyda cümlelere nokta koyur. İndi mən səni vergül kimi salım altına. Əyliyim sən də bu. Yox da, yox. Deyirsən cavabı alırsan da, nə istəsən məndən sən? Anan sasına başına bax, arala. O günü məndən 10 manat aldın. Hə? Harada qıtdırırsan sən o saçını? Hı? Harada qıtdırırsan sasını sən? Moddur da, modun oğlandı, eyb yoxdur. Mod ola bilər, axırımız budur. Nədir? Plaşka mutfaka bu olacaq. Yəni özünü buna hazırla. Bildin? Sasını başını yığışdı. O sasını başını düzəldi. Yaxşı. Nə oldu yenə? Nə oldu? 2 dəqiqə mətbəxə keçdim, qırışdınız yenə. Nə oldu? Ad. Gedirəm çörəyəmə, baxalım ki şeydir. Mama nənəsi ilə TikTok çəkir. Çəkir də. Uşağı başa düşdük. Deyirsən ki, məktəbə hazırlaşır, dərs oxuyur, dərslərinə yayılmasın. Qoca arvad o da dərs oxuyacaq. Qoy çəksin də. Ürəyi nə qədər istəyir çəksin. Sən çək get çörəyəmə. Çək. Çökür yaxın. Qoydun ki, çəkirdim də. Get çörəyə alma, gözünə görünmə, get. Lazımdır, gedib çörəyə alada sonra TikTok çəkirdək ki, atam mənim çörəyimi yiyir. Lazımdır, özüm gedib alma. Aman, vidin afasadına bax. Deyilmə də, şaba. Yaxşı sən də, sən elə onu sən şeydir sən. Şarvatsan. Sənin talihlərlərin nəsiyyət verir, hələ bu TikTok'da oy verir, haqqa verir. Beşti də, sən də mənə haydimədən qəbir sandığa göndərsin. Sən... Yaxşı. Dedim, pomidor yumurta yemmədim, bir xəmir yoğurum sənə ərişdə kəsim. Mən özüm, öz nəsiyyətimi verəcəm. Vermirsən axı. Utanmırsan? Bu kişi səhərdən axşama kimi, eşşək kimi işləyir. Sağ ol, sağ ol. Eşşəklə mənə bir tutmağın bal. Mənə bax usta, o divara vurduğun boya var ha. Tez onu yığışdır, tez. Mən uşaqlarım az qalsın müəllim. Ha, acıya qalsın. Deyim mətanət A'dan Rokol boyaları. İstər həm daxili məkanlara, istərsə də xarici məkanlara. Güvənərək vura biləcək boyalar. Mükəmməl örtücülüyə malikdir. Yağış və günəş şüalarına davamlıdır. Çatdamır, qopmur. Gəsərim, öpməyim mən. Yox, öpmən adına. İşə davam. Tez vaxtım yoxdur, tez. Mücəhər xanım, məni verişə çağırmırsınız. Dedin ki 600 manatım yoxdur, mən də dəvət eləmədim. 600 manat söhbətim qurtardı. İndən belə sənin verişinə gələndə hədiyyə ilə gələcəm. Nə hədiyyədir o elə? Bizon enerji. Bunlar birin için. Merhaba. Gör necə enerjilənəsiz. Ara bundan iç. Bəh. Bizonun Blend Diamond. Yeni Mojito'lu. Ənənəvi bizon. Məni hər dəfə verişinə gətir. Sənə hər dəfə gələndə bizonun növbə-növbələrdən bir dəfə. Amansız nə bu? Baba. Marketdə tümsək yedim. Tümün gözünü alıb gətirmişəm. Nə danışırsın? Lord tumları. Dəniz duzu daxilində bir seçmə və iri tumları. Böyük xan tumları. Dəniz duzu daxilində. Lordun qara tumu. Duzlu ağ tumları. Sən bu semişkanı bura gətirəndən heç kim burada yemək yemir. Elə çatar elə çırt atır. Çırt atır semişkanı. Bola nəylə baxarlar? Tum var, o yüzden Lord tumu ilə. Nə qədər ki yoxdur, gəlin bir dənə TikTok çəkək. Bir dənə qəşəng maraqlı TikTok demişəm, baldızım o gün çəkib, özü də ailəvi, üçümüz də gəl çəkək. Bax bu mahnıya gəlin. Sən zaman gələcək yenə. Əşi gəlmir, hələ çörəyin maqazinin çatınca qayıdınca. Əlimdədir, bağlarım papasını. Bax, bax, hərəkətləri gördün. Bax, bunu eləyirik. Yaxşı. Dedim, pomidor
Mor yumurta yemmedim, bir xəmir yoğurum. Xəmir yoğurum sənə ərişdə kəsim. Yoxsa maqsakal, mənim dərdim olsun. Mən gedirdim çörək alma, sən gəldin deyə mən qayıtdım. Bax, özün bu ailənin maqsakalısın. Mən onun saçına başlama. Mən bax, onu yoldan çıxır, onu yola qaytarıram. Arvat yoldan çıxır. Arvatı yola qaytarıram. O sənin arvadın yoldan çıxır. Mən qalmışam belə. Mən başa salam, dərs qalıb oturub, bu tərəfə görə cümlə tutduq. Yəni bu nə xəstəlik mə bilmirəm. Qulaq as, çörəkən. Dəymə. Dəymə. İndi bu TikTok bir sənə deyəcəydi. Mən də yaşlı adamım, bizim dövrümüzdə belə bir şey görməmişdik. İndi adam baxır, görür, cavanlar çox meyllidir. Bu TikTok bunların qanına girib. Dəymə. Ağır, qanına girməyib. Zəli qulaq. Nə bilim, hicam eləyək. Nə şey deyək, qanına çıxardı tabi TikTok'da. Nə deyək bu gün eləyək? Olmadı axı, biz sən nəsiyyət ver, sən başa sal. Mən başa salam. Amcın, yoldan çıxardan budur, baba. Deyim ben. Dəymə, onun saçına bax. Dəymə. Onun başına bax. On matmandan pul aldı, saçına başlama. Heyf o kişidən. Heyf o kişidə dədəmin adını sağa qoydum mən, heyf. Mən bir sədini şey dəyişərdim, başqa adını qoyardım ona. Dəymə, mən özüm, öz nəsiyyətimi verəcəm. Vermirsən axı. Bax. Utanmırsan, ha? Bu kişi səhərdən axşama kimi, eşşək kimi işləyir. Sizi saxlayır, döyüdür. Bax, o boyu deyilib. Niyə ona qiymət qoymursunuz, ha? Sağ ol, sən eşşəklə mənə bir tutmağın bal. Yox, yox, yəni şey edəm, loruza başı zarlam da. Yəni, bax, ha? Bax, babanam sənin. Nə əziyyətlər çəkmişik sizi böyüdünüzə, bax. Bu kişini səhərdən niyə it kimi hürdürsən, ha? Ha kişi? Adam dövdür. Ha kişi? İt mi nədir? Ya normal bir mənim bir tərifliysən təriflə. İtlə, pişiklə, bu nədir belə? Yox, şey, deməzim ki, bayquş kimi uladırsan. Ya it normaldır da, bu yəni... Yəni burada mən də sənin barında danışanda çakalı makalı yığmıyor bura. Normal, normal cümləri. Animal planetdən çıx, gir mədəniyyət deviyə, normal danış. Normal danış. Eləmə, oğlum. Nəsət ver. Eləmə, mən balam, eləmə. Qırtıra başı. Yaxşı. Qırtıra başı. Yaxşı, ağsaqqal var da, papa. Yaxşı, yaxşı. Yaxşı, kürəkin, yaxşı. Baba, sən nəsə əməliyyat sad elətdirmişsən, hə? Rəstədə, o. Yaxşı, çörək alıb gəlin. O pomidor yumurtanı saxla, yeyək. Baba, xəbərsiz əməliyyat sad elətdirmişsən? O da sən də yaxşı görmə də. Qoca yaşında. Bilmirsən evcə nə inəyəsən. Çəkdim ey, amma bayaq. Qonularam, iyi mə? Gedək pomidor yumurta yiyək, gəl. Bərə yeyərim. Dəli baba nə deyib? Bərə yeyərim. Pensiyan alıb 100 var. Lağaz. Dünənəli bu qonşu Sərdarla domino oynayanda bir dənə qəşək ideyə verdi mənə. TikTok-a çəkmək üçün. Tez bir dənə onu eləyək. Ona, ha, kəşf edin. Vaxtı deyir, sağda bir dənə bax. Sağ ol, baba. Davay, mən 10 megabaytı yox edin. Bir tərəfə dur. Dedim, mən səhər çəkərəm. Bir tərəfə, qaçın da, bir tərəfə. Az bir çəkilin, dur yana da. Görüş da burada. Bu, deyən, tələsmə. Yəni, tələsmə. Gözə, baba. Hazırsan, baba. Gözə. Hazır. Getdik. İstidir pəncəyi çıxart da, ay kişi. Az tərriyəmi çıxarsam soyuqlayaram, bu üstü öldürdü mənə. Bir qapından pəncərədən açın da. Mərhəbə, Asaka. Aysel sən, sən. Nə Aysel? Biliyorsun, Aysel zərif qızdır. Yox, de işimizi bilək. Şey, yox. Bu ailə, ya ailənin elə bir ki dağılır, bu TikTok. Bütün mənim ailəm də, bir deyir 29 yaşım var, 30 yaşım var, mənim elçilərim gəlir. Bir deyir mən Aysel'im. Birin, baba, yenə üzün çevirdi o tərəfə. Çevirməmişəm, sənə baxıram, baba. Aç, aç, aç. Pərdən aç, da pərdən aç. Pərdən açmırsa, mən pərdən açayım. Gitarım, müəllimi gəlir, sonra sənə danışayım. Yaxşı. Gəldi, gəlir hamısı üstünə çıxır, hamısını da gəlir üstünə çıxır. İyi bilir, iyi. Otur. Müəllim, nədir? Gəl bura, bəri gəl. Gəl, yax. Üzün çevirmə o tərəfə. Burada.
Sağır da. Cəbricim. Cəbər də. Cəbər müəllimin yanında. Nədir problem? Yanım, bax. Sən bir şey deyim, 60 bal pul verəndə bu gitarı hazırla. Deyirəm, oğlum sen universitetə də girəmədin, sən də getsin, harca çalsın, desin, nəsə pul qazansın da, bildin? Yəni nə problemi var? Deyirəm mən onu, mən təbii edirəm. Heç bir problem yoxdur. Oğlunuz çox istedadlı bir uşaqdır. Mən fikir vermişəm, TikTok-da da baxdım, 100 min kadr. Deyirəm, zakazlar yoxdur. Toy zat da yoxdur. Yani belə danışsan üstündə pulun da yox ki, ağızına bir şirinlik qoyub. Normal danışaqsan, normal danışaqsan. Yani ben böyle başlayayım, deyirsən ki, oğlum bir səni bir reklam eləsin TikTok'da, zakazların çoxalsın da. Bir şey, kitaran yığışdırlar, ikisini de yığışdırlar, ağzını da bunu da. Gördün. Deyirdim de TikTok'un xeyri var. Falan diye. Yine qurban olsun ona. Yani bu kadar xəstəlik. Yani bu kadar. Yani ben senden başka şey gözlürdüm. Sen de TikTok'da şey deyirsən. Yaşımın TikTok'da indi deyirsən seni çəksin. Çəksin bir dən paylaşsın. Pulsuz reklam edesin. Ben de onu pulsuz hazırlayıram. Tam. Söyledim. Baş üstü. Merhaba. Gel. Gel o şeyler nedir reklam edicileri tabi de. Ahır ki sana bir xeyir gördük. Gördün. Ahır ki sana TikTok'undan nedir bir xeyir gördük. Didir şah. Gördün abi burada demiştim de bu TikTok insanların böyle karnına okup da karnına. Ne? Sen o yaşında öyle. Sen bu dakika karnını bilirim sen de tabi. Ben çekilerim diyelim ben ama. Yaş. O taraf. Elemiram ata. Aha deyim öyle. Bir çay da gitaran yürüsü. Neler eləmirəm, hə? Eləmirəm də. Hə? Ömürdə bir dəfə səndən xeyir tuturam. Neler eləmirəm, hə? Deyirsən. Özün demirdin ki, TikTok çəkmə. Hə. Mən də sənin sözünə qulaq asıram, çəkmirəm. Mən əsəbləşdim, hə? Aha, mura. Evet, tuneldə, ayağın arasında, ona bak. Aha, dəyin görə, udara düşmək 07 diski durdu. Hə? Ata, biz atamızdan şirlə yiyə bilərik. Hə? Amma sözümüzü heç vaxt yemərik. Mama be. Dua okuyan vaxtıdır. Onun oxuduğu mahnıya bax. Yaxşı da yaxşı. Şili qaralarını. Mənə bax. Sakin dedik ki, sən şillə yiyəsən. Mənim ayağıma nə gəlir ki? Ayağıma nə gəlir ki? Adam var. Eləmə da. Şapta qaldırmayım da. Baba. Bilirsən nə bunadır? F-16'dır. F-16'nı qaldırmayım. F-16'nı qaldırmayım. Elma var da bu. Çək də nədir? Çək görək də bir 60 manat zat verməyə. Mənim postus hansı yazacam? Hadi bir də sən də bizlə. Səndən partatdım onları qəşəng. Aşağıda biraz az şeydir. Belə bazarınız varsa ağzınızla belə çala bilirsən. Bu kitaran qoyuram elə ağzınla xoddan da. 100 min kart. Çək də çək. Hani telefonundan çək də. Özün dedin ha. Ha da şurada çək. Gəl canavar, gəl. Gələrəm, problem deyil, zakaza gəlləm ha. Nə zakaz tutarsan, nədir gedərsən zakazı? Ay, kirəkən, belə eləyək, onu da belə eləyək. Düşək bir dənə aşağı, aşağıda bu xarici maşınlar, zatlar var. Onların yanında bir dənə baba ilə partladaq. Nə deyəm var? Bax. Aha. Deyəcəm ki, biz həyatda adımızla iz qoyuruq, cırmaqla yox. Amma ömür boyu cırmaqla iz qoymuşsan da. Gel. Aile normaldir öyle. Aile buna duruşa buna böyle üçün zamanında şöyle tollu biri. Deyirəm hamı getdi. Bəlkə bir dənə TikTok biz çəkək. Sən valla giriyorsan sən. Bax, xoşuma gələcək, bax. Gel bir dənə bunu çəkək də, bax. Ayrıca da olur mu sən? Gel çəkək. Sən işe de duruyor. Yaxşı alınacaq, yaxşı alınacaq. Bax, qoyuram, hazır ol yan. Ondan ben basaram da sen. Ne?
ver. Lejankalar pullandı, oturma. Figür ediyalımı getirmişim. Yaxşı cana can serrem, otur. Mən İlqar ki beynim çöndü, attım bloka. Saniye, İlqar ki yaxşı olandı, ondan barış. Deyir, her günün dibinde bir peyin olmalı, bir dən de. No, İlqar ki bilirsən de, mənsiz qala bilmir. İlqar çıxdan son vəziyyətlə yerdir. Mənə avara qoyma da, geyit gəl, geyit gəl, istidi pişir mənə. Getirdiler dediğim boyaları. Bacı getirdiler ya, ama niye rakol boyaları mənə çatmadı? Çünkü hem daxili məkanlar, hem harici məkanlar için divar ve fəsadlarda güvenerek istifadə edebileceğimiz markadır. Mükemmel örtücülüğe malikdir. Yağış ve güneş şualarına davamlıdır, çatlamır ve qopmur. Zengin rəng çeşidine de malikdir. Derim bacı, sen ne kadar bilirsin? Mən sənə çetin kələk gələm. Aklından bile geçirmə. Heç de, mən başlayayım da onda. Kan, bir de rakolların zahmet olmasın. Deməli, mənim bir qohum var. Buna düz 38 ildən sonra elçi gəlib. Mən də dedim bir qohum kimi. Gəldim bu Quicks-dən bura alıb. Dedim, bu göndərim mən də ora. Yəqin sizin xəbəriniz yoxdur da. Bu Quicks-in məhsulları təkcə Bakıda deyil. Bütün bölgələrimizdə elektron mallar satılan bölməsində ala bilərsiniz. Bu nə məsələdir? Belə bu Quicks-dən kim cehizliyi alır, ərə gedir. Deyirəm, bəlkə mən də alım. Bəlkə bəxtim açılar. Ay atam, ay kardeşim. Keçmə günən də, şarı keçmə günən. Ver özü sahilə, aa, git qara günən. Get uyan da öl günən də, gələ burada öləsən, boğulansan burada. Ənnəri, ver olara zontik də. Ver zontik olara da. Ədə bezid ol günən, işte bezid ol ənnəri. Ver də, ver zontikdən, ver ona. Ay, özür. Bu nə istidir? Bu nə istidir? Ciyarım dağıldı istidən. Ciyarım dağıldı istidən. Ciyarın dağılar da. Bu kadar yukarı yığıb getirirsen. Bir şakmandı yükü de yaxşı da. Neyiniyim? Her şey pulmandı, bahatçılıqdır. Her şey yığıb getirmişim evden ki rahat oturaq. Nedir? Denize gelmişiz de istirahat edin. Ay kız. Sen ne alıp yersen ki ben onun pulunu veremeyeceğim. Bak ne yersen sen? Göreceğiz. Bu bana? Azam. Yükülemsen özünü. Akşamdan yatmayın diye yatmam seni, sen gece kadarım var. Hadi açsan yaşı da. Azam mama. Gördün? Mama. Hadi bir diyon da, hadi bir diyon da. Azam, azam, azam. Allah, gel bura. Allah. Azam. Azam, çilli toyu. Sen hele suya girmem sen azmısan. Sen suya girende ne olursa. Bunu ama hala evden tanı panları bir tane yağı buradadır. Allah, ye de, ye. Allah, Allah, gel. Allah helali yumurtayla başı fıqat, yumurtayı sonra yemeği hazır. Nezaret çıkarır, yemekleri gizler, nezaret çıkarır. Yeme, yumurtalar gizler, sen yumurtanı sok altına. Ağzını da sok, yumurtaları yık altına, yık altına nezaret çıkarır. Gel nezaret çıkarır. Aa kardeşim, neyin için siz? Ha, böyle olmaz, enneğe bak ki lan bunlar da, olmaz akı böyle, selamun aleyküm. Ay bacı, dur ağa da, burada gelip otururlar burada ben ya. Aa, oturmurlar ağa. Yaxşı canla canla oturmuşuq, ne istersen kardeş bizden. Bildim da, meden içi mermiydi, olmaz da bacı da. Ne olur kardeşim, ne olur? Sen bu uzaktan at süre süre gelin, sen ne ayağın beledin? Yok atam ölmürem, yay gelenden bir dağa vaktim yoktu. Pişmece olmuşam, ölürüm daha. Narahatım, pişmeceden hiç mi hiç ne olur? Hala hiç mi sen harcadın desin ki, Frances pişmeceden gitti. Olmuyor be, narahat olma. Yaşadı böyle, yaşadı böyle. Gelmiş bir ailem istirahat edeceğiz böyle. Merhaba. Bu nedir? Yemeği getirmişiz be gən. Ha vermirlər de, icaza vermirlər, bilmişiz be gən. Getirme gən de yemeği de bacı da. Koy yemeğe, sonra getirsen de. Ay kardeş, yemeği yoktu. Yaxşı canaca de giyimlerdi, pal-paltarlardı, ediyalımızdı ki. Yemeği hanı, yemeği ne gezi? Ay anam bacım, ben beyim gizli oxşuyuram be gən. Plafkidir bak, kişinin plafkisi. Uşağın plafkisi. Hamısı bak, plafkilerdi, hamısı plafkilerdi. Abi de ağa diyen görür mü? Üç sumka, üç zembil plafki olur be yani. Sen bazı əhd eləmişsin ki, dənizdə hamıya plafki paylayacaksın. Ama ne danışırdı, neyle danışırsın? Olmur da bacı. Koy sumkaları çölə, sonra keskin içeri. Ver bir əmcə alın. Ver gel, bığlı suydu, bura gel. Ara yer get de, git çoğu garip. Mənəmə, bığlı suydu. Sen o arvadın yerisi var, bilirsin sonra. Arvadın yiyesi var. Ben ne deyirəm benim atamım? Sanki ben de söhbət edirdi, sen arvadın ne söhbət edirdin? Öyle günahım da söhbət edirdin. Ha, işte lan. Ne var burada?
Pılavkı getirenler iyi bizden ha. Ha sen ne görürsen burada? Ne görürsen burada? Ne görürsen pılavkı var da burada. Başka bir şey. Sen kulakla işe bilmezsen. Neyse çıkardığında gördüğün onu da denen bildiğin. Hadi. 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 Bu nedir bacan? Nedir? Bu karpuz doğru bacan. Bu? Ha. Aa, karpuz, karpuz değil. Bu. Toptu. Karpuzdu bu. Çetekte topu. Karpuz. Ya o bu suyun burun nedir? Çetekte tuttu sağla parazakla. Toptu. Hamısı toptu. Oynayacak yakışı cana cana. Anam, anam bacım vermirler. Ata. Sen karpuzu aldın akı be ya. Abi almadı. Adı. Aldım da. Adı almadı da. Al, ne aldım? Aldı da beyakları karpuzu böyle böyle vurup siz açıp iyi bakmadın. Almadı da top aldı karpuz almadı. Top aldım. Top aldım. Ha görsen uşak sözün düz diye. Lan uşak sözün düzün diye. Karpuz istiyorum. Beni karpuz yemeyeceğim hata. Beyakları aldılar. Aslında zanda baktın. Kırmızıydı koydun içine. Evde. Dinimin geleni gördüm. Aldı karpuz istiyorum. Evde yiyelim. Ev yoksa evde. Evde yiyorsun lan. Ağlamayacaksın. Yat ağlamayacaksın. Veririm ben sana karpuz. Bileceksin. Bak götürün bak. Yat git şovgarı bak. Görmüşem sana. Her şey ağzına sok. Anlağı. Adı. Emi geçsin vereceğim de karpuzumuz da var. Yakın canı can oturacaksın. Gel gel. Durdu ana bununla yaşa işte durdu ana. Bak bunun bu istirahat oldu bu. İstirahat oldu bu. Lap yakışıda istirahatdi. Pulun kalır cibinde. Artık pul cibime yırtır. Yakışı canacağım kalıp cibinde başka şeylere kajdiyeri. Her şeyi de yığıp getirmiş. Vay dertlerinden var. Düzel, pul da kazanırız güzel. Dur dur dur. Bil burada çasıbık. Burada pul var. Dur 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 dur. Düş düş. Lejankalar pullandı oturma. Bak gör ne getirmişim. Tigre hediyalımı getirmişim. Yakışı canacan serrem. Otur, otur. Otur burada pulsuz, burada niye parasız. Niye pul vermeliyim? Burada oturabilmirəm, niye pul vermeliyim? Yaxşı canacan, serlənirəm, burada otururam, gəl otur. Bu lejenkar neçiyədə biz bunu ala bilmirik? Abi istirahatə gəlmişdi, biz istirahat eləmiyəm. Niye? Survivor'dı bu. Ödül oyunu düzmüşük biz. Kaç tırayı deneyek ya. Bir şey ki otururam. Niye pul verip oturmalıyam? Oturabilmirəm ha. Oturabilmirəm ama yaxşı canım. Acam ben. Hadi yaxşı da da. Acam ben mama. Acam ben. Özde deyirdin ne yiyecek? Ne yiyecek de? Acam ben. Özde ver yesin ya. Ama. Ver evinde yok, acım. Yok. Ver yesin. Ver yesin. Ya ay. Yok. Allah! Bu kesiydi, ben uzunluğunu istiyorum. Bölmüşüm, yerleşmirdi kazanı, hamısını bölüp kaynatmışım. Hamısı yarım çıktı. Yoktu da, uzun oldu vermedi sana. Ala, iki tane ye, uzun ye. Yoktur. Ala, sen de yakışı canlıca al bunu. Bak böyle geçeceğine cennet tuzda. Duzda geçeç cənəcənə gözdə duzda gətirəm. Sonra bax belə fırladana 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 yaxşı cənəcə yi. Belə sırayla sırayla itki olmasın qıraqla. Sən mənim əvəzimə həzmli tortun tax. Yeyək də yaxşı. Ədə yaxşı. Yaxşı cənəcə dincəlin. Hə, yaxşı. Adam balası kimi yeyirsən də? Mənə bax. Bağımsın qırtaqırt yer nə qədər qaradalı var? Çoxdur bir 20 dənə də var. Rahat yeyin. Yaxşı cənəcə yeyin. Ha. Yox. O bir var orada bir. Yoxsa, yoxsa. Sən bu qədər qarğıdanını inirsən, üytməyə gətirdim sən bura. Atam bəlmə, olmadı da, valla olmadı. Ay bacı, mən sənlə əhd kəsdim axı, vermirlər də icazə də, vermirlər yeməyə icazə də. Bu nədir bəyəmi? Olmadı da, sən mənə öş qoymuşsan, bir istə bir dağa oturum mən. Ya, alışıb yanım mən. Ay, qardaş, biz heç nəcə nə gətirməymişik, bax, bu... Yeyiblər, atıblar buralara, ətraflara götürdüm ki, yaxşı canacanı təmizliyə eləyəm. Mənə bax, oradan belə gəlirsən, elə bilin, böyük ağarifsən. Mənə bax, biz burada gəlməmişik, burada biz qarıda. Bizim pulumuz var, qarıdan alıb yiyəcək. Biz burada nəsə pişirib gətirən oxşuyuruq. Həri. Siz ondan da nə baxmırsınız ki, buranın zibirlidə? Mən yerdən qarıqdan yığıram. Sən qəbərin var? Yerdədir bəkən bu. Ha, yerdədir. Anlağa bak ki lan da. Zübül de deyin sana. Ha. Ne ola? Ver bana. Karpa tabi yok. Ver bana o karpa. Ha özüm atarım he. Bacı ver ki lan bana. Ha özüm at. Ana burada ne kadar. Ay yok boştu. Ver bana. Farda far ha. Bana. Bana atarım. Bana. Ben onu yiyeyim değil mi? Bana atarım. Ay kardeş. Boğazında kalsın. Salamat yemiyəsən sən, haram xoşun olsun. Heç bax, salamat yemiyəsən. Elə bax, onu çeynəndə elə bir cəciyə geçsin nəfəs yoluna. Çeçiyə qalasan, elə çeçiyə qəbərəsən oldu. Yeyə bilməyəsən onu salamat. Yedin mi sən? Yedin mi? Saat dedim orada alacaq. Axşam o aş qazanında pişirdin o qarğıdalını. Axşam pişirdim hemen, buğdan pişirdim.
bəy hamamına oxşuyur, mən pişdim ya burada. Mən evdə bir dənə paltarla gəzirdim, Ətayının ağayrım, dedim yaxşı olsun, indi ağayrım. Eyb yoxdur, çox yemək gətirmişəm, çatacaq hamımıza hər şey var. Yemək ver ona. Ay, ya, ay bolu. Qom yiyəcəyim. Yaxşı. Qom palçıq edin. Qom yiyəcəyim, yaxşı. Gətdim mən. Yaxşı. Verir də, mama verir. Ona çörək ver, amma elə nəzarəti görməsin. Həkə, bırak. Mənim o lord çınışqamı ver. Anan, nəyi? Lord. Allah. Anan ölməyib, orada çörək var. Başımı sal, çörəyi ye, tezələ bax. Yavaş, yavaş, təntimə. Yedin çörək. Çıx görün, çıxar. Çörək yedin. İndi orada qıraqda kotlet var, getdim. Ölməmiş amma, qoyaram mı aşk alasam? Tapdın kotleti? Təntimə, çıx görün. Alasın, xiyar istəyirsən, getdin. Ay, ola. Qoy yesin, qoy deyilsin, dəyin. Atan, nə var? Donuzun, bu rusların saxladığı donuzu oxşuruyor. Ola, bizim blokun qabanına pişik gəlir, o pişik də belə işləyir. Sonra deyirsən ki, pulumuz nəyə çıxacaq, gördün, buna yeməyimi çatdırmaq olar. Buna yeməyimi pulumu çatdırarsan, qoy yesin, yaxşı canı yaxşıcanda. Yesin, yaxşı canaca. Yeyirsən, tələsmə, təntimə boğazında qalar, yaxşı canaca ye. Biz bir dəfə də gələr ya, bu istirahat olmadı, mənə bax. Yenə get. İstirahata gələk, belə istirahat olmadı. Belə zülümdə istirahat olmadı. Eşin olmasın, get bax, çörək, kotlet xiyar, çörək, kotlet xiyar, getdin, get. Vay dədəm, ha. Əşətlənəcə istirahət edin. Mən, bax, gecə yatmamısam, gecə yatmamısam, pişinmirsən, qatırı, çörək, mörəyin də gəlmirəm ona. Aman xoşdur, aman xoşdur, sizin üçün əziyyət çəkmək, aman xoşdur. Baba, plafkını yedin, plafkını yedin, mən necə yedin? Ay, ay, bırax, ad, nəyinə çiməcək, bırax, ad. Dədən tumanı niyə yiyirsən, ə? Adam, mən, adam. Az olanda plafkı yiyirsən, bula. Ha, bu da keçən dəfədir ki, getdi ağzından bu qoydu salafanı çıxartdı. Azam mən. Sən canın götür bunu. Götür bu porsuğunu gedin biraz çirin dedin. Mən biraz yatasam. Gel biraz su dəyilsin bizə. Gidin biraz çirin. Kotletin arasından çıxdıyım ama. Bax, bu mənim. Dədəmin plafkısının düyməsi. Bax, indi ləpə vuranda düşəcəyindən bərk tut. Plafkından bərk yapış, yaxşı. Ləpədən özü vur, gəl. Onsuz da özümüzü bir yabır eləmişik. Orada da mən çıvəndə. Plafka inimdən çıxdı. Mən daha işte. Mən olacağım kino. Olacağım kino. Yaxşı, ala, yaxşı. Gönül çıxdın orada. Bax, ürəyin nə istəsə, sumqada yaxşı canaca var. Qəşət canaca nə ye? Bincəl. Zibillikdir ya bura, zibillikdir. Gəl, gəl. Ay, Ayqız çox istidir ya. Bəli, gələ, Zubra. Bir daha gətirəm bundan, bir daha. Cavan oğlan, no privyet. Salam, gəl yat. Gəl yat. Salam, mələkəm. Cavan oğlandan məni biraz yumuşatdınız. Qabınan, qabınan. Deyirəm ki, birazdan kupaliklarımızı geyinərik. Ha, geyinərik. Sərinləşərik də, çox istidir. Siz qaçırdarsınız, açqırı. Siz paltarı dəyişsəz, qaçırdarsınız zamanı. Günəş kremini götürmüşsən? Götürmüşəm, götürmüşəm. Mənə bax, Zaykam, İlqar çıq gənəcək. Dəmə. Bunun İlqar çıxı varmış, dəmə. Qaydaq evimizə, işimizə. İlqarçıq deyirsən. Deniz Dayış, mən İlqarçıq beynim çöndü, attım bloka. Arvatdan qorxan. Niyə? İlqarçıq yaxşı olandı, ondan barış. Çörəyə tirmək olmaz. Sən nə işinə qalıb, o tatıdır, niyə dedi? İlqarçıq qardaşı sən. Ay, qız, niyə almışsan? Sonra götürdü mənə başqa nömrədən yazdı, danışdıq. Dəni, bunlar danışıb. Nə dedi, necə oldu? Ay qız, sən baxşı bilmirsən mən ona niyə dalaşdım? Niyə? Nə qaroçi, ya oturam stala, buna deyirəm ki, balam, davay gedək də vdvayom dənizə, anuniyyə takoy, yox ey, mən evdəkiləri rayona aparam. Necə çöndüm, tüznayış, necə çöndüm? Atdınız bloka?
Bloklardırsa bunu şeyle yakınlaştıraq. Çok geçe günden koruyucu diye çok hoşuna gelir. Ay kız, no İlgar çiki bilirsen de mensiz qala bilmir. Görmürsən bizə necə jest edib, yer saxlatdırıb. Aha, bak görürsən ona görə deyirəm ki, çörəyi itirmə. Bir dənə dəyəndə, sən can, sən dəyəndə, dəyəndə. Deyir, hər gülün dibində bir peyin olmalıdır, bir dəyəndə. Bir söz deyim, ay gözəl. İlgar çikdən son vəziyyətində yerdən, mənə avara qoymadı, buradan geyit gəl, geyit gəl, istəyir, pişir mənə. Yazır. Yazır, denən yazır. Evin tikisin, geç gel, geç gel. Rahat olma demeyin ki. Cavan oğlan, o yazır ama ben cevap vermirəm. Hanım cavara kaldı. Ay, şarkayı, duşunu. Bu da. Getirir yemeğimizi. Annalı gidip, gidene kalmışam təkcə də. Vur gelə, gözəl. Şarkın. Bu da biz onlarımız. A soyuqdur bizon. Buz kimi bizon. Ay, qulağım. Bığlı su iti. Bu qızlar nə yedi, nədir, nədir, onun hesabı məndəndir. Qarışa. Anamın kartla. Kartla onu vur çıxsın. Müş olsun gözə. Can, spasiba. Müş elə dənə. Çok tatlı dayan. Papa kurban. Hala çıkmayın. Hala çıkmayın. Hazmeyle hala yediğini. Merhaba. Can. Harada kalırsan? Ben? Nermanov'da kvartirant kalıram. Aşton. Kvartrat da yaxşıdır. Aslında elə də olmalıdır. Aslında yani, skim düzdür, kvartrat olmalıdır. Aydan nə qədərdir o kvartratın? Onu bir də bilək, bir çıxarımızı, girişimizi, çıxışımızı bilək də. Neyəcəksən? Evin pulunu verəcəksən? Səndən bir xahiş edim. Sən məni acıla, mən də sən acılayım. Bizim münasibət soyusun da. Görürsən ki, iş gedir burada. 800 manat, aşağı o. 800, bizi də gidiyorum sən, 800. Tak, bizi də gidiyorum, bizi də gidiyorum. Bak, mən Allah'ım 1300, 800 bura getdi, 300 mən evin bazarı, 300, toyları atım yana, 200, uşağı da çıxardıram qarmondan. Fisio, təxmini evə də bir 150 madarıq yatıram. Mənim 800-ü, sən şeyin ama, bu ay sən qıraqdan mənə tamaşa edə. Ay, takoy gentleman. Ərik yiyən sən ərik, yeçə ərik. Alça xoşlayıram duzlan. Mənim bazarlığım yaxşı olur. Hani belə sarı ərik, ondan sonra 300 lirə gilas. İlgar çikim gəldi. Bizi şey o. Nə yaxşı, nə yaxşı. İndi deyək, şotu sən vermisən. İlgar çikim ta gəlirdi, mən sənin şotunu verirdim. Mənim ki, bir istirahat olmadı. O İlmançı, İlgar çıxdı, İlmançı deyir. Da, şkaf çıxdı ki mənim İlgar çıxdım. Mays, privet, idi şuda. Seriyə, mən sənin o şkafına veşil qolmuyum. Bir uşaq evimizə, işimizə, istirahatimiz edir, istirahatimiz edir. Yemədim de, mən bugün yediyim istirahat yemez. Ay Feyzullah, Feyzullah, hədə. Uşaq o akvaparktan belə yaxşı cana fırana düşəndə ilişdi qaldı turbanın içərisində. Vay sənin, o boyda yəndə uşaq ilişəcək. Özlə dağlayacağına gələn uşaqlardır, deyir əniflər ona dolub turbanın içərisində. Nətə çıxardın yıq onu? Bilmirəm, o deyirəm bizdə evdə Rakvinanın turbası tutulmuşdu, onun nətər o dərman var idi tökdü, açıldı. O dərmanla gedər. Ha, dərmanla unvanlıqdır ora, ancaq məftirə sahib elə eşmək lazım, ancaq elə. Uşağım qırıldı, baxdı orada acına, gözdə bir şey götürüm turbanın içərisində yiyər. Və dostlar, təşəkkürlərimiz var bizi səhnə geyimdən təmin edən Agaza kostyum atelyesinə, xanımlarımızı səhnə geyimdən təmin edən Kamelia butikinə, Tozlu Baku geyim mağazasına və bir təşəkkürümüz də var, kreativ hədiyələrin ünvanı Olayədir. Sağ olun dostlar, salamat qalın, üzünüzdən gülüş əksik olmasın. Sana faydalı da hayatı.
sevinç dolmalıdır. Gel yakın eyleş ekrana, Xəzərə doğma ünvana. Duzlu məzəli səhnələrlə səsin yayılacaq hər yana. Qamedi xanaya gəl bizimlə, sənə hər gecə xoş olacaq. Gül ki sənə də gülüş yaraşsın, elə gör necə xoş olacaq. Qamedi xanaya gəl bizimlə, sənə hər gecə xoş olacaq.